Noyabrın 8-də işğaldan azad edilən Şuşa şəhərinə çəkilən yolun təyin edilmiş vaxtda istismara verilməsi üçün tikinti işlərinə yerli və xarici şirkətlər cəlb edilib. Qeyd edək ki, avtomobil yolu layihəsi şərti olaraq 5 hissəyə bölünüb. Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolunun tikinti layihəsinin uzunluğu 101,5 km, yolun ümumi eni isə 37,7 metr təşkil edəcək. Yeni avtomobil yolunun əsas hissəsinin eni 21,5 metr olmaqla 4 hərəkət zolağından ibarət olacaq. Bundan başqa relyefin imkan verdiyi əraziyə qədər layihə üzrə hər bir istiqamətdə əlavə geniş hərəkət hissəsinə malik bir ehtiyat zolağının inşası da nəzərdə tutulub. Ehtiyat zolaqları ilə birgə yolun hər bir hissəsinin 6 hərəkət zolağından ibarət olması planlaşdırılır. Füzuli-Şuşa avtomobil yolunun tikintisini qısa müddət ərzində və yüksək keyfiyyətlə icra olunaraq yekunlaşdırılması istiqamətini ölkə başçısının tapşırığına əsasən agentliyimiz tərəfindən bu layihəyə xarici şirkətlərin cəlb olunması prosesi aparılırdı. Bu proses artıq tamamlanıb. Qeyd edim ki, şərti olaraq layihə 5 hissəyə bölünüb. Təbii ki, burada əsas qüvvə olaraq agentliyimiz tam olaraq ərazidə işlərini həyata keçirilir. Bundan əlavə layihəyə 2 xarici şirkət, yəni 2 Türkiyə şirkəti cəlb olunub və bir yerli şirkətimiz də bu prosesdə yaxından iştirak edir. Hal-hazırda layihə boyu torpaq işləri həyata keçirilir, yolun genişləndirilməsi, yeni yol yatağının inşası, yolun profilə salınması istiqamətində işlər aparılır. Növbəti mərhələlər üzrə də tikinti norma və qaydalarına əsasən işlərin aparılması nəzərdə tutulur. Gedim ki, bütün işlər agentliyimizin rəhbərliyinin birbaşa nəzarət altındadır və lazım sayıdə bura layihə boyu həm şirkətlər tərəfindən, həm agentliyimiz tərəfindən canlı qüvvə və texnika cəlb edilib və hal-hazırda da yüksək keyfiyyətlə və geniş miqyaslı ərazidə işlər həyata keçirilir. Yeni Füzuli-Şuşa magistral avtomobil yolu başlanğıcını M6 Hacıqabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan Respublikası ilə Dövlət Sərhəd Magistral yolunun Füzuli rayonunun Əhmədbəyli kəndindən keçən hissəsindən götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd və Xocalı rayonlarının ərazisindən keçir.